Salam əziz MİQV sertifikasiyaya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə müsahibə mərhələsində təqdim olunan icma nümunələrindən birini təqdim edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videolarımızı bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər. Mövzumuz epik əsərlərdə süjetin mərhələləri, fənimiz ədəbiyyatdır, standartımız. Burada mövzumuz Zeybək qızı götürmüşük. Standartımız isə birinci məzmun xəttinin, ikinci əsas standartının, dördüncü alt standartıdır. Bədii nümunələrin süjet, kompozisiya, xüsusiyyətlərini şərh edir, əsaslandırılmış münasibət bildirir. Niyə birinci məzmun xətti? Çünki ədəbiyyatın üç məzmun xətti var. Bir, ədəbiyyat və həyat həqiqətləri. 2, şifahi nitq. 3, yazılı nitq. Və mövzumuz da ədəbiyyat həyat həqiqətlərindən bəhs etdiyinə görə birinci məzmun xəttindən başlayır. Məqsədimiz əsərin süjet mərhələlərinin ardıcıllığını müəyyən edir. İnteqrasiyamız fən daxili, iş formamız qruplarla iş, kollektivlə iş, iş üsulumuz beyin həmləsi, klaster, müzakirə 3-2-1, çıxış bileti, cümlə kökləri və özünüz istədiyiniz iş üsullarına əlavə edə bilərsiniz. Resurslarımız lövhə, dərslik, iş vərəqləri, cədvəl, sxemlər. Qeyd edə bilərsiniz, yəni kim hansı resurslar istifadə edir, onu qeyd eləməlidir. Əsas burada məqsədimiz standartla məqsədi tam müəyyən eləməkdir. Standartımızda öz əksini tapan fikir məqsəddə də öz əksini reallaşdırmalıdır. Dərsimiz induktivdir. Motivasiya mərhələsində müəllim şagirdlərdə idrak fəallığı yaratmaq üçün suallar ünvanlayır ki, sujet nədir? Sujet xətti deyəndə nə başa düşürük? Hər hansı hadisə və əhvalatın əvvəlini, sonunu necə fərqləndirirsiniz? Müəllim şagirdlərə suallar ünvanlayandan sonra müxtəlif cavablar alır və öyrənmə fəaliyyətinə keçir. Öyrənmə fəaliyyətində şagirdlərə sual ünvanlayır ki, oxuduğumuz əsərin sujet xəttini necə müəyyən edə bilərik? Kimi yönəldici sualların köməyi ilə fikrə münasibət bildirən, bildiriləndən sonra şagirdləri müəllim qruplara bölür və hər qrupa oxuduqları əsərin süjet mərhələsinin birini müəyyən etməyi tapşırır və klaster üsulu vasitəsilə süjet mərhələləri şagirdlərin diqqətinə çatdırılır. Refleksiya mərhələsində artıq 3-2-1 üsulundan istifadə edirik. Şagird bu süjet mərhələsindən öyrəndiyi 3 məqamı, ona qaranlıq qalan 2 məqam və hələ də cavab tapa bilmədiyi 1 məqamı qeyd edir, 1 sual qeyd edir və yaxud da çıxış bileti üsulundan istifadə edirik ki, bugün nə öyrəndik, dərsdə aktivliyimiz necə idi, sinif yoldaşımla əməkdaşlığım səmərəli oldu mu kimi suallar, yazılmış vərəqləri şagirdlərə paylayırıq və onlar da sualları cavablandırırlar. Həmçinin cümlə köklərindən də istifadə edə bilərik. Qarşılıqlı qiymətləndirmə də refleksiya üsullarından hesab olunur, ona görə də həmin iş üsulundan da istifadə etmək mümkündür. Qiymətləndirməmizi isə yenə həmişəki kimi 4 səviyyədə aparırıq. Birinci səviyyə 2 alan şagird əsərin süjet mərhələlərinin ardıcıllığını çətinliklə müəyyən edir. İkinci səviyyə 3 alan şagird əsərin süjet mərhələlərinin ardıcıllığını suallar verməklə müəyyən edir. Üçüncü səviyyə 4 alan şagird əsərin süjet mərhələlərinin ardıcıllığını qismən müəyyən edir və 4-cü səviyyə 5 alan şagird əsərin süjet mərhələlərinin ardıcıllığını sərbəst şəkildə müəyyən edir. Gördüyünüz kimi əsas ardıcıllığımız standart məqsəd, motivasiya, öyrənmə fəaliyyəti, refleksiya və qiymətləndirmədir. İstədiyiniz mövzunu, hər hansı bir mövzunu qeyd edib, əsas oradan sizdən ardıcıllıq necədir, onu istəyirlər. Sujetin mərhələləri, ekspozisiya, zaviyaska, kulminasiya, razviyaska, final. Onları necə dəyərləndirərsiniz, onu istəyirlər sizdən. Bu qədər, uğurlar.